Bayram günü yaxınlaşdıqca bazarda alıcıların sayı artır. Bakıda yalnız həftə sonları açılan yarmarkalar indi bayramla əlaqədar adi günlərdə də fəaliyyət göstərir. Bura Gənclik metrosunun yaxınlığındakı yarmarkadır. Buradakı satıcılar əsasən ölkənin digər bölgələrindən öz məhsulunu satmaq üçün gələnlərdir. Satıcılar bazardakı vəziyyətdən narazıdır. Onlar deyir ki, qiymətlərin ucuz olmasına baxmayaraq alıcılıq zəifdir. Alıcılıqda zəifçilik qiymətdə çox aşağıdır. Çox aşağıdır. Həqiqətən aşağıdır. 1 manat anar satır bizə kiçikbalı. 1 manat anar, kök 50 köpük, tut 50 köpük. Hər bir şey ucuzluqdur. Azam millət zəif gəlir bazara. Reklam eləmişsin buraya. Nə ilə bağlıdır millətin zəif gəlməsi? Millətin zəif yağı maaşı yoxdur millətin. Bəli, ona görə zəifsiz. Əlacı yoxdur yağı. 50 köpükə tut, kətdən bura gəlsən yol pulu çıxmır. 4 manatı satdığımız pendiri 3 yarıma satırıq. 5'e satdığımızı 4'e satırıq bizdə bayrama görə. Yəni sataq gedər rayona bayrama görə. Pendirlərə görə ucuzluq var, amma qalan şeydə qiymət məsələn qozda ləpədə bahatçılıq var. 14 manata, 15 manata olur. Normal qiymətlərdə, əvvəlki qiymətlərdir. Prosta alıcı yoxdur. Sizə nə əlaqədardır bu alıcının olmaması? Mən vallahi yəqin ki malların baha olmasına biraz fərq eləyib, amma elə də fərq eləmir. Cəmaət əvvəlki qiymətlərdir, prosta alıcı yoxdur. Qabaq satırdıq 5.50-yə, indi satırıq 5 manat. Sağ olsunlar, bizə yarmarkalı yararlıqlar. Çox güzel, razı. Siz özünüz bayramı necə qeyd edəcəksiniz? İstədiyiniz kimi qeyd edə biləcəksiniz? Bizim bayramımızdır. Bizim bayramımız. Allah bərəkət versin. Öyle hemen qiymətdir qardaş, hemen qiymətdir. Yəni heç bir dəyişiklik yoxdur. Satış falan necə gedir? Belə də pisdir öyle, kines ara bir olur, arada olmur. Belə zəifçilikdir, çox zəifçilikdir. Siz özünüz bayramı necə qeyd edirsiniz? Yəni bayram istədiyiniz kimi qeyd edə biləcəksiniz? Allah qoysa inşallah hava evimizə gedəndə bayramımızı evdə keçirəcək. Məsələn, alverdə, məsələn, gedərdə, məsələn, deyək ki, pomidor, məsələn, alsan 2 manata, 2 manatdır. Məsələn, İran pomidoru gəlir, məsələn, 1.30-a, məsələn, yerli pomidor gəlir, baş pomidoru, məsələn, 1.50-ya. Qaydasındadır yəni. Alıcıların əksəriyyəti bazardakı qiymətlərin bahalığından şikayətlənir. Hətta onlardan bazarı əliboş tərk edənlər də var. Adətən bananın qiyməti həmişə 2 manat 20-yə alırıq, indi 3 manatdır. Hər şey, apelsini 1.80-də alırdıq, indi 2.50-dir. Hər şeyin qiyməti qalxıqdır. Bir dənə ətin qiymətində müəyyən 1 manat fərq var. Amma meyvə, zat hamısı bazardakı kimidir. Heç bir ucuzluq yoxdur. Baxın, bir rəhdən başqa iş almamış. Çox çətindir. Manatın məsələsindən sonra cəmaatın vəziyyəti demək olar ki, çox çətinləşib. İşdən çıxardıblar, hamını bayra töküblər. Olimpiyadadır, nə bilməm, nə keçiləcək. Onunla əlaqədar hamı vəziyyət çətindir. Mən ümumiyyətlə biznesinləri nəzərdə tutmuram. Orta cəmaat bütün pis vəziyyətlədir. Qiymətləri aşağı sallardılar, yaxşı olar. Meyvələri deyirəm. Ət yaxşıdır, normaldır. Amma meyvələr biraz bağlıdır. Qane eləmir. Böyle büyük magazinlerde hayatımızda balaca magazinler var. Orada da bundan dörcü şeyli. Дорого. Сегодня не знаю, правда, я вчера покупала все. Поэтому не знаю. Bayram bazarlığına gələn alıcıların bir qismi isə bazardakı qiymətlərdən razıdır. Kartof burada 75 köylük. Çok qəşəng. Normal. İndi birazdan bir gündə bayram məsələn keçən kimi yenə ucuzlaşacaq. Alma da ucuzlaşacaq. Cəmaət satmalıdır, əsası bitəcəklər. Belə şeylər də var. Bu bazarın biznesi. Bayramı istədiyiniz kimi qeyd edə biləcəksiniz? Mən hazıram. Bəli, bir balaca məndə imkan var. Ancaq xalqı deyə bilmərəm. Mən özümə tükətəm. Mən hazıram bayrama.